Azərbaycanlı aktivistler ve ekoloji üzrə qeyri-hökumət təşkilatlarının nümayəndələrinin Şuşa Xankəndi yolunda keçirdiği aksiya devam edir. Aparıcı Lalə Azərtaşda etirazçılara dəstək olmaq üçün Şuşaya gedib. O, aksiyanın keçirildiği yerdə vətəndaşlarımızla birlikdə Azərbaycan himnini oxuyub. Həmin görüntüləri aparıcı sosial şəbəkə hesabında paylaşıb. Biz jurnalistler gelip eve medya dostlarımıza değmeye. Neyini burada medya dostlar? Maşallah 24 saat işleyirler. Halal olsun sizden. Azerbaycan var.